Rusiya Laçında ermənilər üçün su elektrik stansiyası saldı. Laçında su elektrik stansiyası fəaliyyətini bərpa edib. Bu barədə Rusiya Müdafiə Nazirliyi açıqlama yayıb. Açıqlamada Laçın rayonunda su elektrik stansiyası Rusiyalı sürməramların dəstəyi və kömək ilə işə salındığı bildirilir. Bu su elektrik stansiyasında hasil edilən enerji Laçın şəhərinə, ətraf kəndlərə və Xan kəndinə verilir. Su elektrik stansiyasının maşın zalı Laçın dəhlizinin ərazisindədir və hazırda orada erməni fəhlələr çalışır.